Salam aleyküm, hamınızı xoş görürük. Deməli, Nissan Sunny 2008-ci ildir. Maşında problem o idi ki, benzin nasosun üstünə keçən şlankda cırıq var idi. Oradan cırılan hissədən benzinin təzyiqini itirirdi. Bayaq işləh vəziyyətdə ölçürdük, 1,5 göstərirdi barı. Maşın getdiyi yerdə özünə sönürdü. İndi görürsünüz, bax, söndürmüşük. 3.6 bar var, yəni normaldır, işləyir, qəşəng də işləyir. Abratkası da qəşəng də saxlayır. Yəni bu bir dənə xodda. Görürsünüz. Yəni qəşəng də işləyir. Bir də ki, hansı kiməsə lazım olsa, bəzi benzin nasoslarda, yəni çoxsunda bir də görürsən ki, mühərrik tərəflərdə yekadan ölçmək olmuyor. Yəni kiməsə lazım olsa, biz onu qanuni şəkildə bak tərəfdən bax buradan ölçürük. Kiməsə benzin nasosun təzyiqini ölçmək lazım olsa problem yox. Yaxınlaşın bizə, necə lazımdır ölçürük. Qoşuruq buradan, sürürük, yoxlayırıq. Benzin nasosun təzyiqi normaldır, yoxsa yox. İnşallah bir dənə sürüb yoxlayacağıq. Görə sürəndə benzin nasosun təzyiqində düşmək və yaxud da bizi yolda qoymur. İndi yoxlayacağıq inşallah. İndi onun sanikində başqa saniklə dəyişdik, əvəz elədik. Yəni özümüz çalışdıq ki, həll eləyək. Yəni bir də o benzin nasosun təzyiqini, o saniki saxlayan sanik də benzin nasosun başına keçən sanik. Nə benzin nasos alırsan onun içində olmur, nə filtr alırsan, nə filtrin içində olmur. Gərək ondan ötürü az qala gedib zubor alsın. İndi tək-təki bir elektriklər dəqiq bilər. Yəni hardansa tapmaq olar yoxsa yox. Yəni biz benzin nasosun hər yerinə baxmırıq. Sadəcə olaraq bu yaxın qardaşımızın maşını deyə özümüz həll elədik. Yəni heç kimə vermədik. İnşallah baxın 3.5 verir, 3.6'dır paşdı. Nə oynaması yox, nə bir şey yox. İnşallah indi sürüb bunu da yoxlayacaq. Hal-hazırda sürüb yoxlayırıq. İndi sizə benzin nasosunun təzyiqini göstərəcəm. Yəni təzyiqində şükür Allah, nə mənfi, nə də müsbət dəyişikliyi yoxdur. Gördüyünüz kimi 3.6 verir. Yəni qəşəngdir. İndi sürüb test drive eləyir ki, birdən qoyduğumuz sanlı defekt çıxa bilər, eləyə bilər. Yəni görə effekt veririm. Amma bir dəfə yəni bunu üstünə düzəltmişik, yəni heç problem də olub eləməyib. Görürsünüz, qəşəng də işləyir.